Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə şərti cəza və bəraət alan Baş Gümrük İdarəsinin sabiq əməkdaşları barəsində verilmiş protesti baxılıb. Bakı Apellyasiya Məhkəməsində hakim Ramin Qaraqurbanlının sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökm əsasən 1-ci instansiya məhkəməsinin hökmü dəyişdirilib. Şərti cəza verilmiş Rafael Əzizov, Emin Xəlilov, Azər Baxşıyev 3 il, Ceyhun Şabanov isə 2 il müddətinə azadlıqdan məhrum ediliblər. Onlar ilə məhkəmə zalındaca həbs ediliblər. Həbsdə olan Elmar Mirzəyevin cəzası isə 3 ay artırılaraq 5 il 3 aya qaldırılıb. Orxan Zöhrabov, Sadiq İskəndərov və Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə bəraət almış Mirağa Ağayevə isə şərti cəza verilib. Kanal 13-ün əməkdaşı Əvəz Hafizlini qətlə yetirməkdə şübhəli bilinən Əmrullah Güləliyevin cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən məhkəmə prosesində hakim Güləliyevə hökm oxuyub. Hökm əsasən Əmrullah Güləliyev 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, ötən prosesdə prokuror təqsirləndirilən şəxsə 10 il 6 ay həbs cəzası istəmişdi. İttihama görə qətl hadisəsi bu il fevralın 22-sində saat 16 radələrində Sabunçu rayonunun Balaxana qəsəbəsində baş verib. 24 yaşlı Əmrullah Gülalıyev əmsi oğlu həm yaşıdı Əvəz Şıxməmmədovu bıçaqla qətlə yetirib. Güləliyev ifadəsində cinayəti aralarında yaranmış şəxsi mübahisə zəminində törətdiyini etiraf edib və o cinayəti törədərkən sərxoş olduğunu bildirib. Azərbaycan Milli İlimlər Akademiyası rəyasət heyətinin qapalı iclası keçirilib. İclas dünən Prezident İlham Əliyevin imzaladığı elm və təhsil sahəsində idarəetmənin təkmilləşdirilməsi ilə bağlı bəzi tədbirlər haqda fərmanından irəli gələn məsələlərin müzakirə olunması üçün keçirilib. İclasda AMEA-nın prezidenti vəzifəsini icra edən Arif Həşimov, Prezident Administrasiyasının humanitar siyasət, diaspor, multikulturalizm və dini məsələləri şöbəsinin müdürü Fərəh Əliyev və rəyasət heyətinin üzvləri iştirak ediblər. İclasda akademiyanın rəyasət heyətinin üzvləri də olub. Bu arada Azərbaycan Milli İlimlər Akademiyasının elmi müəssisə və təşkilatları yeni yaradılmış Elm və Təhsil Nazirliyinin tabeliyinə verilib. Prezident bununla bağlı fərman imzalayıb. Azərbaycan Milli İlimlər Akademiyasının Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyinin tabeliyinə verilən elmi müəssisə və təşkilatlarının, habelə digər qurumların siyahısı isə belədir. Azərbaycan Milli İlimlər Akademiyasının büdcəsində maliyyələşdirilən elmi müəssisələri: Fizika İnstitutu, Riyaziyyat və Mexanika İnstitutu, İdarəetmə Sistemləri İnstitutu, Radiasiya Problemləri İnstitutu, İnformasiya Texnologiyaları İnstitutu, Biofizika İnstitutu, Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanası, Akademik Yusif Məmmədəliyev adına Neft-Kimya Prosesləri İnstitutu, Akademik Murtuza Nağıyev adına Kataliz və Qeyri-Üzvi Kimya İnstitutu, Akademik Əli Quliyev adına Aşqarlar Kimya İnstitutu, Polimer Materialları İnstitutu, Geologiya və Geofizika İnstitutu, Akademik Həsən Əliyev adına Coğrafiya İnstitutu, Təbiət Tarixi Müzeyi, Neft və Qaz İnstitutu, Botanika İnstitutu, Zoologiya İnstitutu, Akademik Abdullah Qarayev adına Fiziologiya İnstitutu, Mikrobiologiya İnstitutu, Dendrologiya İnstitutu, Molekulyar Biologiya və Biotexnologiyalar İnstitutu, Genetik Ehtiyatlar İnstitutu, Torpaqşünaslıq və Agrokimiya İnstitutu, İqtisadiyyat İnstitutu, Azərbaycan Milli İlimlər Akademiyasının Naxçıvan bölməsinin tabeliyində olan elmi müəssisələr, Təbii Ehtiyatlar İnstitutu, Bioresurslar İnstitutu, Batabat Avtorofizika Rəsadxanası, Azərbaycan Milli İlimlər Akademiyasının Gəncə bölməsinin tabeliyində olan elmi müəssisələr, Ekologiya və Təbii Ehtiyatlar İnstitutu, Bioresurslar İnstitutu, Aqrar Problemlər İnstitutu, Nabatət Bağı, Azərbaycan Milli İlimlər Akademiyasının təsərrüfat hesablı elmi xidmət müəssisələri, Təcrübə Sənaye Zavodu, Kibernetika Elmi İstehsalat Birliyi, Nafta Elmi İstehsalat Birliyi, Aşqar Elmi İstehsalat Birliyi, Kompozit Elmi İstehsalat Birliyi, Azərbaycan Milli İlimlər Akademiyasının tabeliyində AMEA Yüksək Texnologiyalar Parkı Məhdud Məsuliyyətli Cəmiyyəti.
İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti sədərək firmasını məhkəməyə verib. Yenəvazın verdiyi məlumata görə Bakı Şəhər İcra Hakimiyyətinin maraqlı tərəf kimi iştirak etdiyi məhkəmə prosesi 4 aydır ki, davam edir. Aprel ayının 19-undan iyul ayının 28-nə kimi 7 iclas keçirilib və hamısı da təxirə salınıb. Növbəti məhkəmə prosesi isə avqustun 9-una təyin edilib. Məhkəmə Bakı Kommersiya Məhkəməsində hakim İlham Əhmədovun sədrliyi ilə keçiriləcək. Xatırladaq ki, sədərək firması 1995-ci il noyabrın 22-sində dövlət qeydiyyatına alınıb. Nizaminəmə kapitalı 220 manat olub. Firmanın qanuni təmsilçisi Yunus Qədimbəlidir. Rusiya Təhlükəsizlik Qüvvəsinin nümayəndəsinin verdiyi məlumata görə Ukrayna Təhlükəsizlik Xidmətinin keçmiş polkovniki Vladimir Dimitriyev Rusiya Təhlükəsizlik Qüvvələrinə təslim olub. Məlumata görə o, Donbasda Ukrayna xüsusi xidmət orqanlarının təxribat fəaliyyətinə və işə cəlb olunmasına nəzarət edib. Bu arada Ukrayna Silahlı Qüvvələri Donbasda Yelenkova yaxınlığındakı istintak təcridxanasına HIRMAS raket sistemi ilə zərbələr endirib. Rusiya Müdafiə Nazirliyinin verdiyi məlumata görə, separatçıları nəzarətində olan Ukraynalı hərbi əsirlərin saxlandığı həbsxananın vurulması nəticəsində 53 nəfər həyatını itirib. Təcridxananın 8 əməkdaşı xəsarət alıb. ABŞ-ın San Francisco şəhərində meymun çiçəyi xəstəliyinin yayılması ilə əlaqədar ictimai səhiyyə sahəsində fövqəladə vəziyyət elan edilib. Məlumatı şəhər meri London Breed verib. O deyib ki, şəhərdə ilk yoluxma iyunun 3-də olub və virus o vaxtdan bəri yayılmağa başlayıb. Xəstəlik hava damcı yolu ilə asanlıqla yayıldığı üçün ümumi əhali üçün risk azdır. Ancaq San Francisco Xalq Sağlamlığı Departamenti hökumətə mümkün çətinliklərə daha yaxşı hazırlaşmağa kömək etmək üçün bu qərara gəlib. Xatırladaq ki, ötən həftə Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru meymun çiçəyi xəstəliyi ilə bağlı fövqəladə vəziyyət elan etmişdi. Və sonda yolun 30-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-24, gündüz 30-35, Bakıda gecə 22-24, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-65% olacaq. Azərbaycan rayonlarında da hava yağmursuz keçəcək. Bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, ara bir yağış yağacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 33-38, dağlarda gecə 9-14, gündüz 21-26 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.